Oktyabrın 11-də Expo 2020 Dubai Beynəlxalq Sərgisində Azərbaycan Turizm Həftəsinə start verilib. Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə keçirilən həftə çərçivəsində Azərbaycanın Milli Pavilyonunda müxtəlif tədbirlər təşkil olunur. İlk olaraq Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən Azərbaycanın agro və qastro turizm imkanları təqdim olunub. 2022-ci ilin mart ayının sonuna kimi pavilyonda Azərbaycanın təbliğinə əsr olunan silsilə tədbirlər keçiriləcək. Açılışda həmçinin Azərbaycanın agro qastro turizm potensialını özündə birləşdirən Avropa İttifaqının maliyyə dəstəyi ilə ərsəyə gələn Slow Food beynəlxalq layihəsinin dad gəmisi adlandırılan milli turizm məhsulunun təqdimatı da keçirilib. Özümüzün ilk milli dadlar gəmisi menyumuzu təqdim elədik. Bu menyu vasitəsilə biz biomüxtəlifin nümunələrimizi insanların, turistlərin mətbəxlərinə daxil edə bildik və onların Azərbaycanın yabanı, dağlarda bitən, icma tərəfindən istehsal olunan bu nümunələri haqqında fikirlərini öyrənə bildik və əlbəttə ki, Azərbaycanın turizm potensialına bir daha baxa bildik.